adım Səməndər Razılıqla. Kompüter savad kanalında okuyman. Ustazın adı Yusuf Cəlaləddin. Dərsləri yaxşı çündürədi. Dərslərin yaxşı buladı, okutacağım yaxşı çündürədi. Mən özümü kiçik nəxizdə bölümü. Əpkəm gəplə bətsə oxlaq bölümmə. Mən ulu bolsam dizayr qolcaqma. Adamlar kitabını akıllı buluşucum, mənim iç qısa okudular. Əgər mənə qarib dodarın palış kəsi bərilsə, əpkəm bilən üzüm kədərini qoşub qoyarım yapışdırıb. Dostum mənim, çıxanım mənim üçün işi gərək. Məşətdim üçün geçişi gərək, izimdə yaşı gərək. Mən en qorxadığım nərsəm yalqız qək geçiş. Mana üzüm dolan günüm əqadı. 8-ci mərk əqadı. Klasdaki bala pazar kəbərə. Mən en yaxşı görgəm ültülümüm rəsli bols. Mən en yaxadığım nərsə rəsim çözüş. En yaman görəlim nərsə matematikadan misal geçiş. İşi nəni bitirgəndən kiyin, kompüter savadxanla kursunu bitirgəndən kiyin dizaynerlikə girecek mən.